Realda siz Yaşat Fondu ile Tək Millet Tək Ürək platforması arasında biraz evvel niyet protokolu imzalandı ve niyet protokolu bir neçə sahələri əhatə edəcək. Hazırda benim yanımda Yaşat Fondunun rəhbəri Elvin Hüseynov var. Hoş gördük Elvin Məlim. Elvin Məlim, biraz evvel niyet protokolu imzalandı ve bu protokolda hansı əməkdaşlıq sahələrinə xidmət edəcək ve ümumiyyətlə bu fonda hansı qatqılar verəcək? Bu barədə fikirlərinizi alaq. Bildiyiniz kimi dekabr ayının 8-ci Cənab Prezidentin 1200 nömrəli fərmanı əsasında Yaşat Fondu yaradıldı və Yaşat Fondunun şüarı burada da gördüyünüz kimi qələbəni bizə yaşadanları yaşat və biz xalq olaraq, cəmiyyət olaraq bu şüarı rəhbər tutaraq, əsas tutaraq bu yola çıxmışıq və bizim imzaladığımız bütün niyyət protokolları biz düşünürük ki, bizim şəhidlərimizin ailələrinə və qazilərimizə, onların övladlarına sağlam gələcəyinə xidmət etməlidir və bu günlərdə biz Tək Millət, Tək Ürək Beynəlxalq Qardaşlıq platforması ilə bir niyyət protokolu imzaladıq və protokolun müddəalarında bir neçəsini mən sizə sadalayım. Onlardan tibb istiqaməti üzrə hansı ki bizim qazilərimizin Qardaş Türkiyə Respublikasından müalicə və müayinə olunması üçün öz əksini tapıb, eyni zamanda bizim şəhidlərimizin övladlarının, müharibə qazilərimizin, müharibə əllərimizin övladlarının təhsilləri ilə bağlı orada öz əksini tapıb və eyni zamanda mədəni əlaqələrin inkişaf etdirilməsi və digər sahələr öz əksini tapmışdı. Və biz bu əlaqələrimizi daha da genişləndirir və daha da inkişaf etdirəcəyik ki, qələbəni bizə yaşadanları daha sağlam şəkildə yaşadaq. Təşəkkür edirəm, Elvin müəllim. Bəs Yaşat Fonduna hazırda nə qədər vəsait daxil olub, nə yerdədir iyanələr, yəni və bundan sonra fondun hansı layihələri var? Yəni perspektivlər barədə də biraz məlumat verək. Bildiyiniz kimi Yaşat Fondunun saytı var və fonda daxil olan bütün iyanələri biz fondun saytı vasitəsindən görə bilirik. Bugünə qədər Yaşat Fonduna 30.984.825.6 qəpik vəsait daxil olub. Gördüyünüz kimi 18.635.046.68 qəpik vəsait isə xərclənib. Hal-hazırda fondda qalan vəsait gördüyünüz 12.349.778.92 qəpik vəsait fondda qalıb. Fondun digər gələcəklə bağlı onu deyə bilərik ki, hal-hazırda biz yaxın günlərdə artıq biz qazilərimizin, bir qrup qazimizi Qardaş Türkiyə Respublikasına yenə yola salmaq düşünürük. Artıq onların bir çoxsunun biletləri, sifariş verilib, təyyarə biletləri. Biletlər hazır olduğu ən qısa bir müddətdə yola salınacaq. Eyni zamanda məlumat üçün bildirim ki, artıq biz fond tərəfindən Respublikamızda fəaliyyət göstərən özəl təhsil müəssisələrinin artıq niyyət protokolları imzalanıb, şəhidlərimizin övladlarının pulsuz təhsil alınması ilə bağlı, eyni zamanda müharibə əhalilərimizin övladlarının isə 50% güzəştlə təhsil alınması üçün işlər davam etdirilir və fondun fəaliyyət istiqamətinə aid olan bütün sahələr üzrə biz işlərimizi davam etdiririk. Ailə şəhid övladları demişkən, neçəsinə artıq vəsait ayrılıb? Sentyabrın 27-sindən bəri doğulan şəhid övladlarına fond tərəfindən vəsaitlər ayrılır. Bildiyiniz ki, fondun layihələrindən biri də ondan ibarətdir ki, fondun layihələrindən biri ondan ibarətdir ki, 27 sentyabrdan sonra dünyaya gələn şəhid övladları ilə bağlı layihə həyata keçirilir və dünyaya gələn hər bir körpənin ilkin xərclərini qarşılanması üçün ananın hesabına ilkin olaraq 1000 manat vəsait köçürülür və körpənin öz hesabına isə bankda depozit hesab açdırılır və ora 5000 manat vəsait köçürülür ki, bizim körpəmiz 18 yaşına çatanda o vəsaiti götürüb istədiyi istiqamət üzrə, yəni öz puludur və onu xərcləyə bilsin. Neçəsinə ayrılıb bu günə qədər? Artıq 57 körpəmizlə bağlı həmin vəsait köçürülüb. Aha, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. İnşallah ki, qələbəni bizə yaşadanları daima yaşadacağıq. Mütləq təşəkkür edirəm. Birlikdə yaşatmalıyıq. Çox sağ olun. Sağ olun. Bəli, qeyd edim ki, Yaşat Fonda da Tək Millət, Tək Ürək platforması arasında niyyət protokolu imzalandı və protokol bir neçə sahələri əhatə edəcək ilə bununla bağlı da bizə ətraflı məlumatı Yaşat Fondunun rəhbəri Elvin Hüseynov verdi. Siz isə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə realın efirini izləməkdə qalın.